Kızıl medalların sayına göre indi Bakalıların komandası açıq aşkar üstünlük kazanıb ve ümumi hesabda qələbəni təmin edib. 4 kızıl ve 1 gümüş mükafat final döyüşlerinin ümumi yekunları belədir. Gilan klubunun boksçuları əvvəlki kimi hələli ikinci yerdədilər. 2 kızıl ve 3 gümüş medal. Qəbələ komandası ve Rabitə klubunun boksçuları, eləcə də Neftçi klubu hərəyə bir qızıl medal kazanıb. Lakin gümüş mükafatların sayına göre Rabitə irəlidədir. Bu klubun boksçuları 3 dəfə ringi gümüş mükafatla tərk ediblər. Neftçi klubunun yetirmələri 1, Qəbələ komandasının boksçuları isə 2 gümüş medala layiq görülüblər. İndi isə sonuncu yarış başlanır. Bir daha hatırladıram. Arslanbek Mahmudov kırmızı geyimdə və onu rəqibi Kamran Mehdiyev göy geyimdə. Bakalovları və Rabitə klubunun boksçuları üz-üzə gəlirlər. Kamran Mehdiyevin çox tutarlı zərbəsi tribunalarda da əks-səda verdi. Lakin hakim bildirdi ki, onun break komandasından sonra bu zərbə vurulmuşdu. Break komandası veriləndə isə idmançılar bir-birinə zərbə endirmədən bir-iki addım geri çəkilir və hakimin əlavə bir komandası olmadan mübarizəni davam etdirirlər. Görünür Kamran Mehdi bu qaydanı pozduğuna göre hakim ona irad tuttu. Döyüş devam ettirilir. Yine de Kamran Mehdi hücumdadır. Onun güclü zərbələri Arslanbek Mahmudova müəyyən təsir göstərir ve hələlik Mehdiyevin döyüş üslubu tamaşaçılara daha yaxşı təsir bağışlayır. İndi tribunalardakı bu alqış sədaları da məhz Kamran Mehdiyevin ünvanınadır. Görüş dayandırılır ve Arslanbek Mahmudov güləş fəndlərini de nümayiş etdirir. Lakin hakim görünür ona hatırladır ki, bura güləş qalçası değil, bura ringdir. Orada bəzi məqamlarda idmançılar rəqiblərinin hücumlarından yataq qarmaq, zərbələrdən özünü gözləmək üçün böyle vəziyyətlər yaradır, klinçə girirlər. Ona görə də bəzən hətta güləş fəndlərindən də istifadə etməkdən çəkinmirlər. İndi bu məqamda Arslanbek Mahmudov qaydanı daha çox pozmuşdu. O rəqibinin başından tutaraq aşağı əyirdi. Kamran Mehdiyev doğrudur. Hakimin iradına məruz qalır. Lakin nəzər almaq lazımdır ki, o qaydanı pozmurdu. Və görüş dayandırılır. Birinci raund başa çatdı. Birinci raundda Kamran Mehdiyev rəqibi ilə müqayisədə daha fəal idi, amma hələlik onun hesabda da üstünlük kazandığını yalnız ehtimal eləmək olar. Çünki zərbələrin böyük əksəriyyəti Mahmudovun qollarına, əlcəklərinə dəyirdi. Hər halda birinci raundda Kamran Mehdiyev heç də pis təsir bağışlamadı.
ucaboy rəqibindən çəkinmədiyini göstərdi. Qayda olaraq hücuma diqqət yetirirdi, lakin zərbələrin dəqiq olmasına əlbəttə diqqəti artırmaq yaxşı olardı. Mübarizə davam edir. İkinci round başlanır. İkinci raundda Arslanbek Mahmudov çox fəallaşırdı. Daha çox zərbələr vurmağa çalışır, lakin nəzərə almaq lazımdır ki, onun vurduğu zərbələr əksər hallarda havanı yarır. Və Kamran Mehdiyev də bu amildən bir bacarıqla istifadə edir. Amma idmançıların hər ikisinin yorulmasını nəzərə alaraq demək lazımdır ki, indi hər bir zərbə knockdownla yaxud elə knockoutla nəticələnə bilər. Müəyyən bir məqamda Arslanbek Mahmudovun vurduğu zərbədən sonra Kamran Mehdiyev bir qədər özünü itirdi, amma dərhal da özünü ələ aldı və mübarizəni davam etdirə bildi. Və qeyd edim ki, bu zərbədən sonra hətta Kamran Mehdiyev sanki rəqibinə acıq verilmiş kimi qollarını da yana açdı və göstərdi ki, o tamamilə müdafiəsizdir, rəqibi hücum etsin, dərhal cavabını alacaq. Əlbəttə, belə məqamlar boks yarışlarında istisna deyil, lakin nəzərə almaq lazım budur həmin məqam. Və qeyd edim ki, belə məqamlar çox vaxt rəqibə də əlavə psixoloji təsir göstərir və bunlar sonluqda heç də idmançı üçün yaxşı nəticələndir. Üçüncü, sonuncu round başlanır. Bu, artıq Azərbaycan Kubokluğunda turnirin sonluğudur. Arslanbek Mahmudov və Kamran Mehdiyev arasında döyüş başa çatmaqdadır. Mahmudov klinç vəziyyəti yaradır və hakimin break komandasını gözləyir. Kamran Mahmudov da Kamran Mehdiyev də rəqibinin bu hücumunu cavabsız qoymur və
çok kuvvetli zərbələrlə onu geri çekilmeye mecbur edir. Mehdiyev ve Mahmudov. Bakalovları ve Rabitə klublarının yetirmeleri, Azerbaycan boksunun liderleri, sayılan təşkilatların nümayəndələri. Burada elbette Gilan klubunu, Nefçi klubunu ve Qəbələ komandalarını da qeyd eləmək olardı. Qeyd edim ki, finala yalnız 5 komandanın boksçuları vəsiqə qazana biliblər. Böyle bir sonluq ehtimal olunurdu. Bakalovları komandasının heyetinde gördüğünüz gibi daha güclü idmançılar çıxış edirlər ve final görüşlerinde yegane nokaut qələbəsi de məhz Bakı Alovları komandasının boksçusuna məxsusdur. Abdülqadir Abdülqadirov texniki nokautla qələbə qazandı. Daha iki görüşdü isə knockdown zərbələri qeydə alındı. Araz İmaməliyev Salman Əlizadə ilə görüşdə belə bir zərbə endirdi və Pərviz Bağırov Neftçi İdman Sağlamlıq Mərkəzinin, indi isə dediyim ki Neftçi klubunun yetirməsi, Ramal Aslanovla görüşdə belə bir zərbə vurdu və qeyd etdiyim kimi bu final görüşlərində hələlik ən yadda qalan məqamlar idi. Yenə də görüş dayandırılır. Yenə də süni klinç vəziyyəti yaranır. Artıq mübarizənin son saniyələridir. Görüşün başa çatmasına yarım dəqiqədən də az qalır. Yaxın döyüşdə hər iki idmançı bir-birinə zərbələr endirir və mübarizə çox gözəl bir sonluqla başa çatdı. Hər iki idmançı sanki bu zərbələrlə Azərbaycan Kuboku uğrunda turnirin son akkordlarını vurdular. İndi hakimlər qalibi müəyyənləşdirməlidirlər. Bunun üçün protokollara nəzər salınmalı və münsiflər heyəti bununla bağlı öz qərarlarını bildirməlidirlər. Xatırladım ki, 9 şəhid dərəcəsindən 4-də Bakalovları klubundan yetirmələri qələbə qazanmışdılar və indi onların hesabına daha bir qələbə yazılır. Aslanbek Mahmudov birinci raundda 29-28 hesabı ilə qalib gəldi. İkinci və üçüncü raundlarda isə 30-27. Yenə də hakimlər onun qələbəsini elan etdilər. Beləliklə Arslanbek Mahmudov Azərbaycan Kubokuna layiq görüldü. Rabitə klubunu yetirməsi Kamran Mehdiyev isə öz komandasına 4-cü gümüş medalı qazandırdı. Hörmətli tamaşaçılar, bununla da biz Sərhədçi Olimpiya Mərkəzindən boksçuların Azərbaycan Kuboku uğrunda turnirindən reportajımızı başa çatdırırıq. Bir daha xatırladım ki, bu yarışın